Azərbaycan xalqının ömür təqvimində daha bir işğal tarixi bugünə təsadüf edir. Düz 22 il əvvəl Qubadlı məhz bugün işğal edildi. Digər rayonlar kimi Qubadlının işğalında da güclü vahid komandanlığın yoxluğu o dövrdə mövcud cəbhəxananın zəifliyi və Xocalı faciəsinin yaratdığı xof da müəyyən qədər rol oynadı. ...1993-cü il avqustun axırlarında Qubadlı son günlərini yaşayırdı. Rayon artıq düşmən əhatəsində idi. Avqustun 23-də Cəbrayıl və Füzuli rayonlarının işğal edilməsi ilə əhali rayonu tərk edirdi. Xocavənd rayonu ərazisindən güclü hücuma keçən ermənilər Qubadlını işğal üçün hazır vəziyyətdə idilər. Lakin hər hücumda yerli özünü müdafiə dəstələrinin müqavimətinə rast gəlir, geri çəkilirdilər. Avqustun 30-da Gorustan hücum edən ermənilər yazı düzündə müqavimətlə qarşılaşsa da Laçından maniyyəsiz keçib Muradxanlı kəndinə daxil oldu. Qoşun hissələri Həkəri çayı boyu bütün kəndləri atəşə tutdu və həmin gecə Xanlıq kəndinə qədər olan bütün yaşayış məntəqələri ermənilərin əlinə keçdi. Qubadlı uğrunda son döyüş müharibənin ümumi fonunda bəlkə də formal xarakter daşıyırdı. Bununla belə 54 nəfər Qubadlı uğrunda gedən döyüşdə şəhid oldu. Ümumilikdə isə rayon 230 şəhid verib. Qubadlını itirməklə Azərbaycan iqtisadi, mədəni, tarixi itkilərlə də üz-üzə qaldı. 4 tibb ocağı, 6 uşaq bağçası, 61 ümum təhsil məktəbi, 10 mədəniyyət evi, 24 klub, 1 tarix diyarşünaslıq müzeyi, 60 kitabxana ermənilər tərəfindən dağıdıldı. Onlar bu 22 il ərzində 94 kənd və qəsəbəni, 205 mədəni məişət obyektini, 12 tarixi abidəni talan ediblər.